Test toplu 2019-cu il fiqurların sahəsi səhifə 165-də 70-ci sualdan üçbucağın sahəsi mövzusunda izah eləyirəm 77-dən. Üçbucağın iki tərəfinin cəmi 8-ə bərabərdir. Üçbucaq düşünün. Çəkirsiz A tərəf, B tərəfi və bunların cəmi A+B 8-ə bərabərdir. Onların arasındakı bucaq 30 dərəcəyə bərabərdir. 30 dərəcə. Alfa bərabərdir 30 dərəcə. Bu üç tərəflərin uzunluqları nəçə olmalıdır ki, onun sahəsi ən böyük olsun? Üçbucağın sahəsi isə bərabərdir 1/2 a vurulsun b sinus alfa düsturu ilə tapılır. Buradan sahəni tapanda 1/2 a ilə b məsələsi. Sinus alfanın 30 dərəcə olduğunu bilirik. Qoy onu yazım yerinə sinus 30 dərəcə qaldı a vursun b. a vursun b cəmi 8 olan ədədlərdən ə, hasilə ən böyük olan 4 və 4-dür. Yəni gərək a da 4 olsun, b də 4 olsun ki, hasil ən böyük olsun. Başqa məsəl üçün 5 dən 3 götürün. Yer bura 5, bu 5 3 olsa 5 üçün 15. Onda a v b 15 olar. 16-dan kiçik olar. 2 ilə 6 götürsüz hasil 12 olar. Yəni a vur b-nin ən böyük olması üçün hər iki tərəf 4 olmalıdır. A-nın da yerinə b-nin də 4 yazırsınız. Bu da e, sinüs 30 dərəcədə -də 1/2-dir. -də 1/2 vur 1/2 vur 16 bu da 4 eləyir. Deməli sahəsi soruşmur bizdən, sadəcə tərəflərinin 4 olması lazımdır e, sahəsinin ən böyük e, ən böyük olması üçün. Başqa bir üsulda bu ə, təbii ki belə deyək biraz kəbud üsuldur. Dəqiq üsulsa törəmə ilədir. Yəni ə, biz törəmədən istifadə edib sahəsinin ən böyük qiymətini tapa bilərik. Amma bu törəmə dərsinə aidddir. Hələlik ki biz ən qısa yolla üçbucağın sahəsini tapmağı öyrəndik ki bu da cavab A variantıdır. Gəldik 78-ə. Suala baxsanız, orada üçbucağın sahəsini A və sinusla ifadə etməyimizi istəyir və şərhdə deyir. A tərəfinin qarşısındakı bucaq alfa. Bir dənə üçbucaq çəkirəm. A bur olsun, qarşısdakı tərəf bucaq alfa. Həmin tərəfə bitişik bucaq beta olur. Bizə də buranı gamma ilə ifadə eləyirik. Buranı B ilə ifadə eləyin. Üsusan sahəsini tapmaq üçün 1/2 a vur h düsturundan istifadə eləyəcək. Burdanın yerinə qoy b yazım. Çünki bura hündürlük çəkəcəm. Bu hündürlükdən istifadə eləyəcəm. Bu hündürlüyə necə istifadə eləyəcəm? Əvvəla eee düzbucaqlı üçbucaqda hər hansı iti bucağın sinusi qarşısındakı tərəfin qarşıcı katetinin Yəni burda qarşı kədi hündürlüüyüdür. Hipotenuza bu düzbucaqlı üçbucağın hipotenuzu A-dır. Nisbət nə bərabərdir. Burdan hündürlük bərabərdir A vurulsun sinus beta. Biz artıq hündürlüyü sinus, sinusla və A ilə ifadə etdik. Gəldik B. Bunu B-ni burada A ilə ifadə etməliyik. Bunun üçün sinuslar teoremindən istifadə edəcəyik. A tərəfinin sinus alfa-ya nisbəti b tərəfinin sinus gammaya, yəni qabanda ki bucağın sinusuna nisbətində bərabərdir. Və bir də əlavə olaraq biz bilirik ki, alfa + beta + gamma cəmi, cəmi tapsan, 180 dərəcəyə bərabərdir. Üçbucağın daxili bucaqların cəmi 180-dır. Burdan gamma-nı tapsan 180-dən gələrək alfa + beta-nı çıxasan. Ona görə də burdan b = a bölünsün sinus alfa nı sinus gamma-ya vuracağıq gamma-nın yerinə 180 - alfa + beta yazırıq. Və burdan a sinus 180 - alfa + beta çevirmə düsturlarına görə sinus alfa + beta-ya bərabərdir 180-ə tutulur. Aşağıda da sinus alfa. Mən b-ni də a sinusundan ifadə etdim. Hümdürlüğü de aynen sinusdan ifade edelim. Gətirib düsturda yerinə yerine koyacağım. Sahe beraberdir. de bir vurulsun. B yani B'nin yerinde. A sinus alfa plus beta bölünsün. Sinus alfa. Vur hümdürlüğü. Hündürlüyü de A sinus beta ile ifade etmişim. Buradan A kvadratı. Sinus beta. və vurulsun sinus alfa plus beta. Aşağıda da sinus 2 sinus alfa olur. Bu da üçbucağın sahəsi ifadə edir. Sinusla a ilə görə hansı bənddir? Bu da C variantı olacaq. Geldik 79-a. 79-da deyir üçbucağın xaricinə çəkilmiş çevrənin radiusu 6-dır və daxili bucaqların sinusları sinus alfa 1 böl kök 3 sinus beta bərabərdir kök altında 3/2 sinus gamma bərabərdir 1 daxili bucaqların sinuslarını verib üçbucağın sahəsini tapın üçbucağın sahəsini tapmaq üçün S bərabərdir 1/2 i̇ki, iki tərəf Bu onLoadsa qalan bucağın sinusundan istifadə edəcəyik. Bunun üçün təsəvvür elin ki, üçbucağın əgər bura A tərəfidirsə, qabağındakı bucaq alfadır. Bura B tərəfidirsə, qabağındakı bucaq betdadır. Bura C tərəfidirsə, qabağındakı bucaq qammadır. A-nın sinus alfa nisbəti bərabərdir 2-ə sinuslar teoremindən götürürəm. A-nı tapmaq üçün 2 vurulsun R, er, yəni 6 vur, ə, vurulsun sinus alfa. Bu da 12 vurulsun sinus alfa-nı verir bizə 1 böl kök altında 3. Bu deyilir 12 böl kök altında 3. A tərəfini tapandan sonra B-ni tapacam. B-nin sinus betaya nisbəti yenə 2r-ə bərabərdir. Burdan b-ni tapmaq istəsən, 2r-i sinus beta-ya vurmalısan. r er 6-dır. Sinus beta-nı bizə misalda verib kök altında 3/2. Kök altında 3/2, bu da 12 kök altında 2 böl kök altında 3. Həllik belə saxlayıram. Sonra a və b tərəfin tapandan sonra onların arasında qalan bucaq qalm olduğuna görə Saha düsturunda bəyəxdiyim kimi 1/2 a vur b vur sinus gamma olur. 1/2 vurulsun a-nın yerinə 12 böl kök altında 3, b-nin yerinə 12 kök altında 2 böl kök altında 3. Sinus e, sinus gamma da yuxarıda verib 1-dir. Bərabərdir Kök altında 3ü kök altında 3ə vıranda 3 eləyir, 3*2=6, 6*2=12 xəsr gedir, 24 kök altında 2 eləyir bunu hesablayanda. Bu da 3-cü e, idi bu 79-un həlli. Təkrar-təkrar baxıb yazıb fikirləşə bilərsiniz. Gəldik 80-ci misalə. 80 də bunu kimi idi, onu da izah eləyim, təkrar olsun. 80-i də izah eləmək üçün bir üçbucaq çəkim. Alfa brol olsun, beta brol olsun, gamma brol olsun. Xaricinə çəkilmiş çevrənin radiusu 9 olsun. Sinus alfa-nı verib bizə kök altı 5/3. Sinus beta olsun 3/2. Sinus gamma olsun 1. Sinus teoremin yazım bura. Alfa tərəfin qarşısındakı a ilə Bu tərəfdəki qavağın ucu B, B ilə, gamma tərəfindəki qavağa tərəfi C ilə işarələnir. Onda A-nın sinus alfa nisbəti bərabərdir B-nin sinus beta nisbəti bərabərdir C-nin sinus gamma nisbəti bərabərdir 2 vur R-ə. A-nı tapmaq üçün 2r-i vuracağıq, 2r vuracağıq sinus alfa-ya. 2 * r 9-dur, sinus alfa-nı verib bizə kök altında 5/3. Bu da 1 dəfə, 3 dəfə 6 altı, kök altında 5. B-ni tapmaq üçün eyni əməli edirik. Bu dəfə 2r-i vurmalıyıq sinus beta-ya. 2 * r vur sinus beta verir bizə 3də 2. Yenə 1 dəfə, 3 dəfə bu da 12 eləyir. Və bunlardan istifadə edib S = 1/2 a * b * aralığdakı a ilə b arasındakı bucaq gamma da sinus qalmır. 1/2 a 6/√5 b 12 sinus gamma da 1-dir. Və bunları vuranda 1 dəfə, 6 dəfə, 6*6 altı = 36, kök 6-da 5 eləyir bunun cavabı. Bu da 80. 81. Bərabər tərəfli üçbucağın daxilində götürülmüş nöqtədən onun tərəflərinə qədər məsafələr 4, 5, 6 olsun. Burdan bura 4, burdan bura 5, burdan bura 6. Belə bir şəkil verilsə, deməli həmin bərabərtərəfli üçbucağın hündürlüyü həmin məsafələrin cəminə bərabərdir. 4, 5 və 6-nın cəminə bərabərdir. Bu da 15 eləyir. Üç Bu üçbucağın sahəsini tapın. Əgər bərabərtərəfli üçbucağın hündürlüyü 15-dirsə, bilməlisiniz ki, tərəf x olsa, x-i 2-yə bölüb kök altında 3-ə vursanız olacaq onun hündürlüyü bu bərabər tərəfli üçbucaqda. Səbəbi də budur ki, bura 60 dərəcə olur bərabər tərəfli üçbucaqda. Bura 90 olsa, bura 30 olur. 30 dərəcəli bucaq qarşısı katet hipotenuzun yarısına, 60 dərəcəli bucaq qarşısı katet, yəni hündürlük digər katetin, yəni x+2-nin kök altında 3-ünə bərabərdir. Burada 30 bölünsün kök altında 3 eləyir bizim üçbucaqın tərəfi. İndi sahəsini tapanda bərabərtərəfli üçbucağın sahəsinin düsturu a kvadratı kök altında 3 bölünsün 4 deməkdir. 4 olur. a kvadratı, yəni x-dən söhbət gedir. Kvadratı 3də 900 vur kök altında 3 böl 4. Bunu da hesablayanda 300 kök altında 3 bölünsün 4 və 75 kök altda 3 eləyir. Bizim bu bərabər tərəfli üçbucağın sahəsi 75 kök altda 3 B variantı gəlirik. 82 də onun kimidir, yazaq. 82 də eyni ilə 81 kimidir. Daxilində götürmüş nöqtədən tərəflərə qədər məsafələri verib 5 6 7, hündürlük bərabərdir həmin məsafələrin cəminə. 18-ə, onda tərəfi a olsa, a/√3 bölünsülə 2 bərabərdir hündürliyə. Burdan e, tərəfi tapdıq 218/36/√3. Sahəsini tapanda isə a²/√3 bölünsülə a²/√3 böl, böl, böl 4-də a-nın yerinə 36/√3 qoyuram. Onu da kvadratları 36-nın kvadratı böl/√3-ün kvadratı, yəni 3. Nəticədə 36-nın kvadratı qalsın yerində köklü 3 böl 12 hələlik bunu bir də hesablayaq rahat hesablamaq üçün 36 x 36 belə yazaq bir dəfə 3 üç dəfə 3-ü də 36-ya vuranda 108 kök altında 3 edər 82-nin cavabı və 83 83-ü yazaq 83 yazıram. 83-də şəkli çəkim. Buranın tən orta olduğunu deyir. Bu deməli kvadratdır. Kvadratın tərəfinin tən ortasıdır. Burdan, yəni iki yerə bölsəm bunu, 2 dənə eyni düzbucaqlı alınacaq. Yəni yuxarıdakı düzbucaqlı ilə aşağıdakı düzbucaqlı eynidir, çünki enləri də, uzunluqları da eynidir. Bunu çəkib və CM-in MD-yə bərabər olduğunu verdi. Bu heç. Sonra burdan hündürlük çəkib və deyir ki S bkc yəni b bura k bura c bura bura sahəsi 12-dir bura x bura x götürsək kvadratdır deyə bu tərəflə bu tərəf eyniləcək bura 2x isə bu tərəfi də kvadratın 2x olacaq düzbucaqlı üç üçburda düzbucaqlı üçbucaq var düzbucaqlı üçbucaqda belə bir qayda var hündürlük hündürlük həmin düzbucaqlı üçbucağı 2 üç dənə oxşar düzbucaqlı üçbucaq ayırır. Yəni belə deyim, əgər bu düzbucaqlı üçbucaqdursa, bu da hipotenuzə endirilmiş hündürlüydüsə, bu üçbucaqla bu üçbucaq oxşardılar. Əgər bunun tərəfi 2x, bunun tərəfi x isə, bunun sahəsi 12, bunun sahəsi S isə, sahələrin nisbəti, 12-nin nəyə nisbəti tərəflərinin nisbətinin kvadratına bərabərdir. Oxşar üçbucaqların xassəsidir. Sahələrin nisbəti tərəflərinin nisbətinin kvadratına bərabərdir. 12 bölünsün bərabərdir 2. X istər gedirik ki, kvadratı 4 eləyir. S bərabər olur 3-ə. Yəni bu üçbucağın sahəsi 3-dür. Onda 12 3 buranın sahəsi oldu 15, onda bura da 15-dir. Çünki düzbucaqlı düzbucaqlıda diaqonal onu bərabər 2 dənə bərabər üçbucağa ayırır. 15 15. Onda bu kvaratın yarısının sahası 30'du. Onda burada 30'du saha olduğu 60. Demeli bu kvaratın sahası 60'dır.